Nizami küçəsində millətin çox olduğu yer, bizimkilər, xaricilər. Demək biz gəlin geyimində, Olvira, mən də bəy geyimində bu ekranda gördünüz və. İndi mənə deyirlər ki, sən Olvira xanımı götürüb qucağında fırlamalısan. Olvira xanım da 65 kilo. Olvira xanım da kiloluydu idi o vaxt, belə arıq deyildi. Allah, Allah, belim qırıldı, öldüm, öldüm. Onu da... Bax görürsün, sonra deyirlər ki, niyə inəliyirsin sən bunu ekranda? Mən də onda 100 kilo idim. Mən o vaxtından daha kökəm indi. Yo, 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 maşallah, yo, çox arıqsan. O vaxtından çox arıqsan. Hə, nəsə indi bir dubl çəkirlər, alınmır. İki dubl kimsə kadra düşdü. Üçüncü dubl, bir dənə simit satan kişi gəldi, dayandı orada, alınmadı. İnanın, 4 dəfə mən götürmüşəm. Elgizi bilirsiniz niyə çox istəyirəm. Fantaziyası, təxəyyülü o qədər aktivdir. Yəni, o qədər belə yol üstü nələrsə düzqoş eləyir ki, Allah bunları alsın. Azərbaycan Respublikasında...